Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən il final edən Bir Zamanlar Çukurova serialının aktrisası Emil Atıcı zəlzələdə həlak olub. Oxu24.com xəbər verir ki, bu barədə ekran işinin Instagram səhifəsində məlumat paylaşılıb. Bildirilib ki, Emil Atıcı qızı Püryan Atıcı ilə birgə dağıntılar altında vəfat edib. Allah rəhmət eləsin.